başlattı. Sonra şimaldakı tayfalara keçdi. Deməli, iki tərəfi düzəltdi şimaldakı tayfalara. Şimaldakı tayfaların müxtəlif adlarını çəkilər, onları tingling deyirlər, tingling deyilənlərə görə bu qədim proto-türk tayfalarıdır. Onu bəzən meşə adamları kimi deyirlər, çünki onlar xəst satırdılar. Tingdə deyirlər ki, sincab deyilənə görə. Onlara yer bütün ətrafı birləşdirdi və Çin sərdamələri xəbər verir ki, bütün Meti ətrafındakı bütün xalqları üzünə çıxar edir. Və ondan sonra təbii ki, Meti üzünü Çinə doğru çevirdi və Çinə mütəşəkkil hücumlara başladı. Çinə mütəşəkkil hücumlara başladı, ordusu geri aldı. Mən Süleyman müəllimin metodundan istifadə edirəm. Dillər bəzən o deyilən dəqiq sitatlara bura gətirəcəm. Hunların soylu kişiləri və böyük məmurlarının hamısı ona birləşdilər. Mautuna bir müdrik kimi ehtiram göstərməyə başladılar. Və 2204-cü ildə ordusu aldılar. Və bütün o ordus, Qansu, və bütün şimal və Tianşana qədər, belə hesab edir, belə yazdılar ki, Tianşan, hesab olunur ki, Çin sərnamələ yazır ki, Tianşan Hun sözüdür, Tanrı dağı deməkdir, onun tərcüməsi Tianşan. Deməli, bir ucu Tianşan, bir ucu Altay dağları, yuxarısı Baykal gölü, mən bu gözü buraya çıxıla, bunlar Hunlardan asılı, məlum olar, Hunlardan asılı olan xalqlar olurlar, tamam, Hun orucular onlardan asılı. Və o tərəfi də Mançujuriya tərəfi, çünki tumpuları da onlar qoldular, deməli, bir tərəfi Mançujuriya, bir tərəfi Altay dağları bu aranı ələ keçirdilər. Ümumiyyətlə, bu köçərlərin hərəkətində burada bu coğrafi vəziyyəti zəhirləmək çox vacibdir. Burada deməli, Tianşandır, tamam, buranı kəsibdir, Tianşan böyük, böyük də belə, Tianşan. Tianşandan yuxarıda Altay dağları böyük. Altayın aşağısında Baltaşın şimalından biraz buradan buranın, Tarbaqatay dağları deyirlər. Buradan balaca bir nazik keçid var, Cunqar. Bu Cunqar ona görə məşhurdur, ona görə ki, bütün şərqdən qərbə hərəkətdə bu boğazdan gedir. Və bunlar da sonra türklər də, digərlər də bu Cunqariya deyir, həmin o Cunqardır. Deməli, ilk dəfə Çin tarixində Çinlər iki dövlət prinsipini qəbul edir. Somaksiyan yazır ki, Çinlər iki dövlət prinsipini qəbul edirlər. Siz də dövlətsiniz, biz də dövlətiyik. Qardaş dövlətiyik. Və qaynata yerdən münasibəti deyil, böyük qardaş, kiçik qardaş münasibəti quruldu. Və bu məsələ çox incə bir məsələdir. Yəni, bu Çin tarixində bu münasibətlərə tomlarla kitablar yazılıb ki, bu münasibətlərin nüansları nədir? Orada çox böyük nüanslar var. Böyük qardaş, kiçik qardaş bu təxminən bərabər deməkdir. Sadəcə bir hörmət əlabəti var. Çünki Çin biraz daha böyükdür. Amma siyasi üstünlük vermir. Sinologlar deyilir, bu siyasi üstünlük vermir. Bu bərabər dövlət deməkdir. Və Meti qızını istədi imperatorun. Və böyük mübahisə oldu ki, buna qızı nedir göndərək və o da məsləhət yerdər ki, sən qızı göndər, çünki indi Meti Mautundur. Amma elə ki, o həmişə yaşamayacaq ki, onun oğlu hakimiyyətə gələndə artıq sənin nəvən hakimiyyətə gəlir, nəvən səninlə vuruşmayacaq ki, və oralar da sənin olacaq. Və ona görə Mautuna qız da göndərdilər, imperator öz qızını göndərmədi, amma adlı sanını bir qız göndərdi.
Maltun ən gücünün zirvəsində olanda, imperator da ölmüşdü, imperatorun dul arvadı qalmışdı. Bilirsiniz ki, bu köçəri tayfalarda, o cümlədən hunlarda da nevrat var idi. Yəni, ölən atanın arvadı böyük oğula keçə bilirdi, böyük qardaşın ki, o biri qardaşa keçə bilirdi. Çünki saxlamaq lazımdır, hiss eləmək lazımdır, ailəni, xalqı hiss eləmək lazımdır. Məqsədi bu idi. Məsəl bu idi. Və buna işarə olaraq Maotun imperatrisiyaya elçi göndərdi. Bu, Çin tarixində görünməmiş hadisə hesab olunur. Bu gündə Çin tarixçiləri onu yana yana yazırlar ki, bir nonsun gücülüdür, amma hökmdar görürüm nəyə cürət elədi. Çünki bu Levrata görə onu almaq, onun ərazilərini də almaq demək idi. Yəni, dövləti də götürürəm mən özümə. Və qəribə də bir şairənə bir məktub yazıb göndərmişdi Mete. Şairənə də bir cavab aldı, yox cavabı. Və yeni cavab da çox gözəl oldu. Mete Maltun ondan üzr istədi. Deyədi ki, bu tərcümə edənlər bunu yaxşı başa düşməyiblər. Yaxşı tərcümə edənməyiblər. Mənim baxıb, Çin dili doğma dilim deyil, mən nəzakətsiz deyiləm sadəcə. Amma böyük hədiyələr aldı. Yəni o sözlər, o məktublar çox gözəldir. Məsələn, Mete-nin məktubları və Mete-yə yazılan məktublar bir toplanında bir cilt kitab olur belə. Mete-nin oğlunun dövründə bir 15 il adları çox mühümdür. Çünki adların hamısı Çin adlarıdır. Bir şey verir, Laoşan deyirlər Çinlilər. Onun oğlunun dövründə daha da möhkəmləndi. Mete-nin dövründən də biraz möhkəmləndi. Və ilk dəfə, çünki qayda var idi ki, qatı düşmənlərin, US-çiləri tam məlub etmək ona deyirdilər ki, onların başlarını öldürürsən, onun kəllə sümüyündən piyarə düzəldirsən və oradan içirsən. Bu, Mete-yə qismət olmadı. Amma Mete-nin oğlu bunu etdi, US-çilərin başlarını öldürdü və onun dünyanı, bu, bilirsiniz ki, bu Türklərdən, o, Bumun Akan da bunu eləmişdi, Juan-Juanları başlarına qarşı. Mete-nin nəvəsi də düz 35 il ora təxminən hakimiyyətdə oldu. 35 il hakimiyyətdə oldu, onun hakimiyyəti dövründə də gücləndi və ilk dəfə onlar belə bir iş etdilər. Sərhədləri Çinlə ticarət üçün açdılar. Ümumiyyətlə, bu köçəri və oturaq xalqların əsas davası iki dava olubdur. Bir, otlaq yerləri, bir də ticarət məsələsi. Çünki asıllıq var. Çindən həmişə mallar alırdılar, ipək alırdılar, düyü alırdılar, şərab alırdılar, onlara da at satırdılar, qoyun satırdılar. Və bunun üçün istəyirdilər ki, sərhədlər açıq olsun. Bunlar istəyirlər, rahat gedib alırlar. Bunu Çin kəndçiləri, adamlar da istəyirlər. Hökumət istəyir, Çin hökuməti, güclü Çin hökuməti var idi. Çünki onda bu gömrük olmur, vergi ala bilmir və iləxir, bunun hamısını mərkəzi eləmək istəyirdi və Mete-nin nəvəsinin dövründə bu sərhəd 20 il açıldı. Amma elə o dövrdə də hunların zəifləmə dövrünə də təsadüf edir həmin dövr. Çünki bir tərəfdən daxili çəkişmələr hakimiyyət davası başladı. Ümumiyyətlə, hakimiyyət davası ailənin içində olurdu. Çünki hun ailəsinə görə sonra bu türklərdə də həmin adət idi. Avropada da eyni adət idi ki, hakimiyyət atadan, kişidən qardaşa yaxud uşağa keçə bilərdi. Bu cür və əvvəlcədən bildirdi və hakimiyyəti də yaxşı bölüşdürürdülər. Çünki sağ və sol qanad var idi hakimiyyətə, yəni ərazini həmişə iki yerə bölürdülər. Məsələn, Avropa hunşünasları bəzən o Çin hun mədəniyyətini, tarixini bilməyəndə onlar çaşıb qalırlar ki, iki hökmdar birdən necə meydana çıxır. Amma onun çox, bu hun tarixində çox dəqiq izahı var. Biz əslində bir mədəniyyət sözünə yazmışdıq orada. Kimlik sözünün axırda gələcəm mən o kimlik məsələsində, çünki yəni incə məsələdir və çətin məsələdir. Mədəniyyət məsələsi deyilədir ki, Çin sərnamələri də, o dövrü də bunları
ətrafdakı bütün xalqlardan Hunlar barbardır, amma ətrafdakı bütün xalqlardan üstündür və mədənidir. Və bu ruh Çin qaynaqlarında var. Yəni, doğrudan da onlar inkişaf etmişlər. Yəni, kifayət qədər onlarda metal işi, qızıl işi, bunlarda xırda əkinçilik də var idi. Bu, qeyd olunubdur, belə deyək ki, uzaq ərazilərdə onların əkinçilikləri var idi. Parça, paltar, yeni döyüş onların sənəti. Məsələ, Şi Huangdi birinci başladı ki, biz döyüş tərəfinə görə bunlardan çox gerik və bütün reform eləyik. Yəni, məsələ, Çinlilər həmişə cəng arabalarına duruşarlardı, arabalarla üçün üç adam oturardı. Ortadakı sürərdi, soldakı ox atardı, sağdakı nizə. Amma Hunlar at üstündə, tək və ona görə heyrətlə yazır Çin sərdələri ki, onlar çox sürətlə hücuma keçirlər və çox sürətlə geri qaçırlar. İtki vermirlər ona görə, vuruşmaq mümkün deyil onlardan. Belə deyək ki, quş kimi tökülürlər, sonra bir barıca dolanır, dağırışırlar hər tərəfə, çox sürətlə və sürətlə, at sürət-sürət çox dəqiq ox atırlar. Yəni, ox atma onların çox böyük sənətidir və belə kiçik hekayələr, dastanlar var Hun oxçuları haqqında. Çin sərnamələrində Yudhun, məsələn, üç oxçu deyilən bir dastan var, çox maraqlıdır. Belə deyək ki, üç oxçu Çinlilərin necə böyük dəstəsinə qarşı necə vuruşurdu, nələr vuruşurdu, nələr edirdi. Yəni, bu döyüş sənəti, metal sənəti, buz gümüş, parça və arxeoloji qazıntılar, bu, daha çox bunu Sovet və Mongol arxeologlar aparıblar. Arxeolog qazıntılar o Çin Hun mədəniyyətinin ünsürləri kifayət qədər göstərir və orada Romadan başlamış hər yerdən nələr gəldiyini göstərir. Mən onların ən maraqlı olanı əlbəttə hər sənəkdə oxları nədir idi, nədir, o səs salan oxları var idi Mautunun. Amma o dekallar içərisində biz qəti sürətdə belə deyək ki, bilmək fikrimiz yoxdur. Mən istəyərdim ki, bir az mövzunu qaqamağa yaxınlaşım, çünki mən çaşıb bütün tariximi danışmaq istəyirəm, o mümkün deyil. Yəni, elə alındı ki, miladdan sonraki, deməli, 2-ci əsrin axırı, 1-ci əsrin əvvəllərində Çin, Hun müharibələrində Çinlilər də uğur qazanmağa başladı. Ona qədər Hunlar bütün döyüşlərdə qələbə qazanırdılar. Artıq Çinlilər də o islahat apardılar, Çin diplomatiyası işlədi, ətraf xalqlarla işlədilər və yaxud artıq bərabər döyüşlər getməyə başladı. Və Çinlilər həmişə adətən müdafiədə dururdular ki, Hunlar gələndə onların əleyhinə çıxırlar. Amma Çinlilər bu dövrdə Hun döyüşləri Hun ərazisinə keçirdilər. Ordusu yenidən geri aldılar və Bansunu aldılar. Deməli, 91-ci ildə, İranımızdan əvvəl 91-ci ildə bu Hunların ən böyük məğlubiyyəti hesab olunur. Bansunu aldılar və Hind sərnamələri yazır ki, Hunların sağ qolunu kəsdik. Bu, dəqiq oradan götürülmüş kifayədir. Hunların sağ qolunu kəsdik. Çünki o, indi İpək yolu adlanan yol oradan keçir. Qansudan keçirdi, bax o Qansudur. Qansudan sonra gəlir, Qansudan keçəndə sonra yol ayrılırdı. Biri gəlirdi Cunqariyadan keçirdi bu cür, biri də gəlirdi Tarım, Fırtan və Qaşqar. Bu məşhur yol. Bir də deyirəm də bu Cunqariyadan keçib yuxarılardan buradan gəlirdi bu tərəflərdən. İpək yolu bilirsiniz ki, təzə söyləyir Avropaların birləşiklər. Bu ticarət yolu Çinlilərin əlinə keçdi və Çinlilər Orta Asiya qədər gəlib çıxdılar. Orta Asiya qədər nədir? Orta Asiya ordu ilə yox, Orta Asiya artıq bunların səyahətçiləri getdi, məşhur səyahətçiləri, onun yazıları oldu və Çinlilər Orta Asiya mədəniyyəti haqqında mədəniyyəti yaxşı öyrəndilər. İlk dəfə həmin dövrdə onlar Çinə üzüm gəldi, çox ləzzətlə yazdılar ki, gözəldir meyvə gətirdi, şirin üzüm. Və
şərabları ona qədər düyüdən düzəldir və başqa şeydən sual yarınmadır. Şərab çox şeydən olur. Üzüm gətirdi və yoğunca. Yoğunca iki şeyi qeyd edirlər ki, deyirlər ki, at bunu çox gözəl yiyir. Yoğunca və Orta Asiya bədəliyyətlə tanış oldular. Və hunlar uduza, qısacası budur ki, hunlar uduzmağa başlayanda onlar qərbə doğru üst tutdular. Bir şimala, əvvəlcə ilk uduzanda hunlar şimala getdilər. Nə üçün? Çünki şimalda döyüşdən qəbilələr az idi, qərbdə isə çoxdur. Həmən UFC-lər var, gediblər, orada o tərəflərə bu aşağıda oturaq xalqlar var. Onlar şimala getdilər, amma şimalda da meşələr, otlaq yerlər az, soyuq, çox davam gətirmək olmur. Ona görə hər uduzduqca hunlar qərbə çəkilməyə başladılar. Qərbə çəkilməyə başladılar və hunların son güclü şanlılarından biri çinlilər onu çi-çi yazdılar, çi-çi. Bəzən də ci-ci yazdılar, o bilmirik nə deməkdir o, yəni iki heroqlidir. O bir dövlət qurdu, kiçik bir dövlət. Bunu onu burada yerləşdirir. Balkaşla Ertiş arasında. Tarbakan, Tarbakatay'dan sonra ama burada yerleştirir bu milyon. O Çin'in dövləti hakkında çok müxtəlif nəzəriyyələr var. Bu milyonun nəzəriyyəsi budur ki, oradan bir adam da kalmadı, hamısı öldü. Ümumiyyətlə, Qumilyovun kitablarını okuyursunuz, bilirsiniz ki, bu xalq öldü, tamam qutardı, o şey başladı, belə bu, həmçə gerək yazdı. Amma əslində, köçəri imperiyalar belədir ki, xalq tamam qırılmır, yəni döyüşdə olurlar. Sadəcə, üstdə duran həmişə xalq, böyük imperiya olanda say etibari altdakılardan çox-çox az olur. Onlar uduzanda, onlar bir az zəifləyəndə altdakılar baş qaldırır, başqa bir lider olur, bunlar keçirlər onun altına adlar demişir. Və Çiçi ora gəldi, orada Çinlilər, amma orada da gəlib onu tapdılar. Çünki ilk dəfə hesab olunur ki, ilk dəfə hunlar bir pis iş gördülər, elçini öldürdülər. Hun tarixində ilk dəfə elçini orada öldürdülər Çiçi. Onlar gəlib orada Çiçini öldürdülər, ordusunu da qırdılar və hesab olunur ki, ilk qərbə gedər. Oradan, nəzəriyyələrin bəzilərinə görə, oradan Volga doğru hərəkət edən ilk Hun dəstəsi Çiçidən qalanlar. Bu milyon deyək, ondan heç kim qalmayıbdır. Hətta o ispat etməyə çalışır ki, bu birinci dəfə Ürtüş tərəfə gedən türklər buradan qazandılar. Onlar da bir müddətdən sonra Çinə qayıtdılar. Çünki deyir, o statistika göstərir ki, Çində hunların sayı artdı. Bunlar haradan artdı? Yəqin gedənlər qayıtdı. Yəni bu böyük argumentdir, amma söhbət oradadır ki, çox tarixçilər hunların köçünün o vaxt başladığını bildirirlər. Və deməli, bir məsələdə hamı birləşir ki, təxminən 155-170-ci il bizim eranın 155-170-ci illərində hunlar Volga tərəfə gəldilər. Ural, yayıq deyirlər. Onlar. Bu da şübhəlidir bunun yer olması. Bunun, bu adın üstündə də bir böyük bir bəqəllər yazılır. Və bu tərəflərə gəldilər. Deməli, bunun haqqında Ptolemeyin yazısı var. Digər iki qeydlər var ki, hunlar Çindəki olan hunlar gəldilər bana. Bununla biz Çin hununla qutaraq, çünki Çində hunları tarixəsində davam edir. Sonra o Tabqaç dövlət olub Çinin şimalında. Onlar orada iştirak edirlər, amma böyük güc kimi artıq hun kimi yox, qarışıq dövlət olubdur. Qarışıq. Sonra hunları tarixi yavaş-yavaş Avropaya keçir. Hun tarixi Avropaya keçir. Ən böyük problem odur ki, Avropada hunların Volqadan hərəkət etməsi, o tərəfə doğru, Dnepr tərəfə getməsi 370-ci ildə qeydə keçir. Bax, bunu hərəkət elətdik, gələk Avropa gələk. Sual yaradır ki,
təxminən 150-ci ildə bura gələn Hunlar nə oldu sonra? Bunların başına nə iş gəldi? Niyə bunlar elə burada oturdular, əgər orada oyduqsa? Və Avropaya gələn 370-ci ildə Don çayından, belə deyirlər, Don çayından hərəkət edən, Dnepr-i keçən, Karpatlara doğru gedən Hunlar, artıq bunların adı Hun idi, Avropa tarixində yazılır Hun. Bunlar o Hunlardır. Niyə bunlar belə gec gəldilər, orada qədər nə edirlər? Bu məsələ tam 100% bu günə qədər həll olunmamış hesab edirlər. Bunların ən böyük problemi qalır. Bir neçə nəzəriyyələr var. Ən çox bu iki adam bir-birindən vuruşur. Bunlardan biri vuruşubdur. Birindən biri Gumilyov olubdur. Biri də Amerika, Alman əsrində Amerika tarixçisi Otto Mannheim Helfer. Gumilyovu hamı tanıyır. Bu Otto Helfer mütəxəssislər arasında ən böyük hunşunas hesab olunur. Ən böyük hunşunas. 60-da o 30-cu illərdən yazmağa başlayır. 30-cu illərdəki yazılarını Gumilyov tənqid edir. O da kitabında Gumilyovu tənqid edir. Amma maraqlı budur ki, Gumilyovun tənqid elədiyi fikirlərin hamısının tərsini yəni o kitabında söyləyir. Yəni Gumilyov onun elə bir ki, kitabını görmür. Mən belə başa düşürəm. Kitabı görmür. Onun gənclik məqalələrini tənqid edir. Hansı ki, gənclik məqalələrində o çoxlu şübhələrini bildirir. Elmi şübhələrini bildirir ki, siz elə deyirsiniz ki, onun həmən hunlu, hun türkdür. İspat edirəm mən. Mən qəbul edirəm bunu. Düz də deyir, elm adamı deyir, mənə ispat gətirir. Və özü də onun əleyhinə fikirlər gətirir. Amma maraqlı budur ki, 69-cu ildə o kitabını yazanda, 69-cu ildə onun kitabı, onun öz gənclik fikirləri köklü sürətdə dəyişdi. Köklü sürətdə dəyişməsindən biri bu idi ki, o yeganə hunşünas idi ki, həm tarixçi idi, həm arxeoloq idi, həm mədəniyyət şünas idi. Yəni, ümumiyyətlə, çox böyük mədəniyyət şünas olubdur, Rum mədəniyyətini, ümumiyyətlə, köçəri dövlət xalqlarının mədəniyyətini onu qədər dərindən heç kim öyrənmir. Və bunların hamısını birləşdirmək ona üstəlik bu Çincəni bilir, bu bütün Avropa qəbim dillərində danışır, mənbələrin hamısını oxudu. Bu, onu ən nüfuzlu mütəxəssis elədi. 69-cu ilə kitabını gətirdi, deməli, Los Angeles-də yaşayır, Kaliforniya yaşayır, UCLA-də. Və kitabını gətirdi 69-cu il yanvar ayında çapa, dedi ki, tamam bitirməmişəm, amma budur. Qəbul eləsəniz, bunu 3-4 aya bitirəcəm və 3 gündən sonra rəhmətə getdi. Kitab bitdi. Kitabı sonra onun böyük dəstə alimlər, tələbələri yığışdılar, o kitabı çap elədilər. The World of Han, Hun dünyası, kitabın adı belədir. Və qeyr-adi dərəcədə fundamental kitabdır və kitabın girişində yazır ki, giriş də deyirlər, giriş də oradan burada götürülmüş qeydlər, yəni tam giriş yazmağa da mümkünlər tapar. Yazır ki, bir arxeologun kitabı haqqında yazır, fundamental kitab haqqında. Deyir, o kitab o dilərlər çıxıbdır. Və bu gün deyir, köhnəldir. Bunun şüraslıq yerlə sürətlə inkişaf edir ki, bu gün köhnəldir. Mən ümid edirəm ki, arzu edirəm ki və düşünürəm ki, mənim kitabım da 10 ildən sonra köhnəlsin. Yəni, bu şüraslığa belə deyək ki, aktivli yazılıyırdı. Və kitabın girişində onun kollegaları yazır ki, və kitabın girişində son cümlə belə qutarır ki, biz əminik ki, yaxın gələcəkdə bu kitabı keçən kitab yazmaq mümkün olacaq. Və bu ədəbiyyatı, son ədəbiyyatdan biraz tanış olan adam üçün mən deyə bilərim ki, onların dediyində xeyli həqiqət var. Bu kitabı mən oraya gətirmişəm ki, bu klasik kitabdır. Bu kitabda var, bu kitab. Burada şey. Bu kitab nədir? Bu kitab Avropa Hunlarının tarixi və mədəniyyəti haqqında kitab. Avropa Hunlarının. Amma istər-istəməz Hundan danışan hər bir bunlar özləri də yazırlar deyir. Hun tarixi elə bir xəstəlik ki, ona yoluxan ondan qutara bilmir. Ona görə Avropa Hunlarından məşhur olanlar mütləq
dərslərdə, çünki problemlər qoyulubdur. O problemlərə cavab vermək üçün Çin və arxeologiyanı müqayisə eləməlisən. O Çindəki hunların maddi mədəniyyəti nə idi? Avropa hunlarının maddi mədəniyyəti nə idi? Bu gün deməli qısaca 5 dəqiqəlik yol çək verək, deməli Avropa hunları haqqında sonra bu məsələyə qayıdaq, əsas məsələdir. Deməli 370-ci ildə hunlar yayıldılar, deməli Volqadan qərbə doğru. Alanları birinci məğlub etdilər. Alanlar İran dilli döyüşkən xalq. Alanları məğlub etdilər. Və Avropalılar, bütün tarixçilər, deməli Avropalılar Yordan istəyirlər. Bizdə Yordan tərcümə edirlər. Və də Ammiyan Marcellinus, onlar da Ammianus Marcellinus. Bunlar bunlar haqqında bunlar haqqında da deyir əslində. Ammiyan misal üçün qotlar haqqında yazıb, amma hunlar haqqında da yazıb. Onların dediyinə görə ki, ilk təsəvvürü hunlar haqqında nədir? Mən istəyirəm o sözü sizə oxuyayım. O söz çox maraqlıdır. Çünki o sözün, söhbət sözün marağında görür. O söz etnik bir şeylər haqqında çox şey deyir. Marcellinus hunlardan alanları müqayisə edir. Ümumiyyətlə, Avropalılar hesab edir ki, dünyanın ən çirkin xalqı hunlar, ən dəhşətli xalqı hunlardır. Ən lazımsız, vəhşi xalqı hunlardır. Bunu hesab edirlər. Səbəblərinə indi gələcək, amma səbəblər də aydındır. Birinci odur ki, bunlar görünüşləri fərqli. Doğrudan fərqli. Çünki xaric mongoloiddirlər. Yəni, gələn onlar xaric mongoloiddirlər. Və bunları düz izləyəcək ki, biz Çindəki hunların döyüş üsulu düzəldik. Eyni döyüş üsulu. Eyni döyüş üsulu. Dəstə ilə atlarla sürətlə hücuma getirmək. Sonra tərəl-tərəl olub dağıtmaq. Ən yaxşı ox atmaq. Ən yaxşı nizar atmaq. Və ilaxır, atdan sanki bərabərdir. Üstləri yeni bir qadabələ gəlir ki, bunlar kəmək atmağa başlayır. Mən Çin hunlarında, məsəl üçün onu heç yerə görmərim. Amma bunlar bu, çox gözəl kəmək atırlar. Alanlarla mübahisə edir orada. Deyir, alanlar İran dedirlər. Yəqin ki, İran dedirlər, bizə də belə dedir, bugünkü bizə İranlara mən deyirlər, Avropalılar onları qəbul eləmişdir, görmüş etmələr. Deyir, alanlar uzun boylu və zərif. Əsasən sarı saçlıdırlar. Uzun boylu və zərif. Görmüşü, əzən sarı saçıldılar. Hunlar isə çirkindirlər. Saqqalları çıxmadı. Bu söz çox təkrar olur həqiqətən artıq, çünki seyirə yoxdur. Əslində qorub saqqalları, Attilada görəcək Attilanı təqdimdir. Amma saqqalları çıxmadı. Vücudları güclü və şişmandır. Boyunları qalındır. Qalın boyun. İki yaxın heyvana bəzləyirlər. Hamısı yoxdur. Yordan isə görər. Hunların sifəti yumru və enlidir. Qısa, qara və eybəcər sifətləri. Adam baxanda qorxur. Sifətlərində göz deyil, sanki iki nöqtə var. Yəni, o yumuq gözlər, mandollara qıxat olan. Saqqal və bığları yoxdur. Balaca boylu, amma çox qıvraq, gözəl süvarilər. Əzələli boyunları var, enli kürəkdirlər. Başlarını qürurla dik tuturlar. Hər an ox atmağa hazırdır. Eyni zamanda bunlar acgöz, xəsis və güvənilmə sağlardır. Başqa bir sidonius var, yazır, geniş üzvü olmaqla sanki burunları yoxdur. Yeriyəndə orta boyludurlar. Ata minəndə onları tanımaq olmur, hündürləşirlər. Yəni bu süvariləri bax, minən xalqın görünüşüdür. Ata minəndə dik dayanır, oturur. Klaudianus var, çox maraqlıdır. Eyni necə ki, Çindəki hunların tarixinin bir qismini Çin poeziyasından almaq olur. Məsələn, Qomilyok bundan bir el məşğul olur, çox yox. Çin poeziyasında çox gözəl işarələr var. Məsəl üçün, o yurt
çadırları, onların gözəlliyi haqqında, gözəl əsərlər var və təsvir edirlər. Avropada da xeyri, onlar haqqında xeyri məlumatları şairlərdən olur. Şairlərin əsərləri təsvir edirlər. Şimal, məsələ, bu şairi yazır, şimal onlardan daha vəhşi və daha cəhri bir xalq yetişdirməyir. Onların yeməyi, içməyi talancılıq. Qismən bu doğruyur. Və ən maraqlı Yordan isim Akivanı təsvir elədiyidir, Akiva. Qısa boylu, həmən köksü əzələli və geniş, başı böyük, gözləri kiçik, çosa saqqal, dəl düşmüş seyrək saqqallar. Basıq burun, rəngi sorğundur. Bunlar onun dırnaq arasında olur. Yəni, etnik kökünün damğasını daşıyır. Onu da götürdüyüm. Etnik kökünün damğasını daşıyır. Yəni, bu Avropalıların əvvəl rast gəlmədiyi bu mangaloid tipidir. Hələ bu bir haqqında demirdik. Bir etnik tipi deyirəm ki, bu var edir elə. Sadəcə bu belə təsvirlərin səbəblərindən biri budur ki, bunları bir demonlaşdırmışlar onlar. Bunu bu kişi də yazdır ki, yəni qədimdən ki, o İncildən gələn qoq-baqoq, belə bu xalqlar var. Onlar Avropalar həmişə yeni gələn xalqlara deyərlər, elə bu, onlar budur və bunlara da bəlkə ki, onlar dünyanın ən bəhşi adamıdır, gəlirlər buraları nəhv eləməyə, ot saçmalar. Hunların ilk, Avropada Hunların ilk başçısı, adı çəkilən başçısının adı Balamir və ya Balamber. Ümumiyyətlə, bu adların çox böyük hissəsi etnik cəhətdən izah oluna bilir. Və adların xeyli hissəsində türk kökü var, indi görəcəyik. Xeyli hissəsində alman kökü var, İran köklü adlar var. Səbəbləri aydındır. Çünki hunlar gəldi, alanları məğlub etdilər. Yəni, məğlub etmək o demək yox ki, onlar çıxıb gedirlər. Onların bir səsi çıxıb gedir, bir səsi qarışır bunlara. Ondan sonra qotları, alman dilli xalqları, german tayfaları. O vaxt idi ki, hunlar Şərqdən qərbə gələndə qotlar şimaldan cənuba hərəkət edən vaxtlar idi, eyni vaxtda çıxdılar və Hun-Qot müharibələri başladı. Qotlar birisi iki istəyirdilər, biri Ostrogot, biri də Vizigot deyirlər. Həmin Ostrogotları məğlub etdilər, özlərinə qarışırdılar. O biri Vizigotlar isə, o həm qərb qotlarıdır, həm də meşə qotları deyirlər onlara. Onlar isə düşmən olub geri çəkdilər. Yəni artıq Hunların, Hun deyirlər, dövlətin qrupun içində həm doğrusu oğlun deyilənlər var idi, həm aranlar var idi, həm qotlar, german tayfalar var idi. Sonra bunlar bir çox güclü olan slavyan tayfaları var idi, antlar, qatlar, onları da məğlub etdilər. Yəni, müəyyən slavyan tayfaları da var idi. Romadan da gəlib gedənlər oldu. Yəni, çox qarışıq belə bir etnik cəhətdən qarşıq bir xalqdır. Eyni sözü Çindəki hunları da demək olar. Nə mənada? Çünki hunlar manqolları da öz, Trakon manqolları da öz dövlətlərinə birləşmişdilər. İran əsrlərdən də bir dəstə olurdu. Yəni bu adda birləşdirici ad xarakteri daşıyır. Məsələ, Rusiya adı ola bilər. Rusiya adının altında qərbdə həmişə Sovet İttifaqı demirlər ki, Rusiya deyirlər. Amma Rusiyanın içərisində də çox müxtəlif xalqlar var. Qafarıcı Rus xalqı idi. Siyasi üstünlük Ruslar deyilir. Amma xalq müxtəlif idi. O, Çindəki hunlarda bir olur. Bunu belə qəbul eləmək lazımdır. Yəni, biz əslində o yerli məsələlərin də biraz müzakirəsinə gəlirik. Avropadakı hunlarda bir olurdu. Ona görə oradakı adların bir qismi Türk mənşəli olduğu qəbul olunur, nübarisə də olsa da bir qism Alman mənşəllər şübhədə olurmuş, German mənşəllər, İran mənşəllər var, bəzi Qafqaz mənşəllər var və adlar. Deməli, Balamber hesab olunur ki, Alman mənşəli. Bu da onunla izah oluna bilir ki, qotlar sayca ola bilər daha çox idi və adları onlar verirlər və onlar da hər yerə gələndə o yerin adlarından qəbul edirlər. Yəni, Orta əsrlər Azərbaycan adlarını götürsək, görəcəyik ki, hamısı ərəb adlarıdır. Yəni, etnik cəhətdən bizə heç nə demirdi Azərbaycan adlarıdır. Ərəblərdən götürdülər.
Burada da Alman adaydı. Balam verildi. Arkasından Uldin geldi. Onların görkemli Uldin təxminən 400-cü il oldu. Uldin'in vaxtında artık Avropanın listesini götürmüşler. Uldin'dan sonra Karaton, onu belə deyirler, deyirler ki, bu Karaton deyirler. Yani yazılışı Karaton, Latınca'da. O epizodik görünür. 412-ci ildə oyun adı çəkilir ki, onların başçısıydı. Sadəcə bu başçılar bütün hunlara rəhbərlik edirdi. Bu məlumdur, məsələ həll olunmur. Bir neçə nəzəriyyələr var, onlardan biri buydu ki, əslində hunlar çox sıx, güclü bir imperiya şəklində birləşməmişdilər. Məsələn, hunların bir hissəsi İran, Qafqaz tərəflərindən gedib məşğul olurdu və o biri hunlarla əlaqəsi azdır. Bir hissəsi Bizansın şimalında idi, bir hissəsi Romanın şimalında idi. Hərəsinin öz başçısı var idi. Bak, belə bir fikirlər də var. Amma sonralar göründü ki, bunlarda paralel başçılar çıxmağa başladı. İkisi birdən. İkisi birdən. Məsələn, Oktar və... İki ad deməli, eyni zamanda Oktar və Rubi. Yəni, Oktar adına mənim şey verilmək, Rubi ilə deyirlər ki, bu Alman adı. Ümumiyyətlə, İva ilə qutaranların hamısına Alman adlar kimi qiymətləndə, çünki cildici sözdür, Mehmetcik İva. Attila, Attila, çox adlar var, bunu İtil çayından da elə qəbul olunmuyor bunlar mütəxəssislər arasında. Deyirlər ki, bu Atta, Atiya deyirlər.